92-ci ildə bizdə ordu yox idi, var idi, dəyərli qardaşlarımız var idi, onlar da iştirak elədilər. Prosto vahid komandanlıq yox idi, Rəhim Qaziyev idi, obsidi, bubsidi, nəyəsə, onlar asaq qaldırdı da getdi. Qartallar var, dronlar, getdi, tanklar 300-500 dənə taktilizənə də tonlarla, ne, pon, pon. Yaşa, yaşa Azərbaycan, gəlirik Qarabağa, baba, millət də qardaş, baba, millət görsək şəhəm. Bax, bura bax, o bayraqlara bax. Yaşasın Azərbaycan, Türkiyə qardaşlığı. Yaşa Azərbaycan, Türkiyə, bana nə gözəldi, hə, qardaş, Azərbaycan. Azərbaycan, Azərbaycan xalqı bütün dünyaya gedən o ağır prosesdə olan, vəziyyətli olan dövlətlərə həmişə dəstək olubdur. Tarixlər bu, həmişə dəstək olubdur. Sadəcə olaraq, bu paşənin yanında gəldi, qəşək yazıya düşdətdi, neynədi? Yırtıcı ideologiyayla gedən erməni faşizm ideologiyasın çıxartdı qoydu ortalığa. Bizim Azərbaycanın şanlı ordusu, ayrı baş komandanımızın rəhbərliyinə halkla bir yerdə çağırdı, qadar qoydu, getdi. Qadar qoydu, getdi. Qadar, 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 ara gəldi, gəldi. Başında yıldır, qulaqları, Bayram Səfərov var, bizim İndi Şuşanın icrabatçıdır, Dərmanov rayon dostumuz. Bayram Səfərov, Şuşan qarşı, xalası olur, Bayram Səfərovun mamini, yaşma o məqrəbədə, neydi burda qurumdur. Bunlar yuxarıdan aşağı düşmüşdə, 92-ci ildə, Bayram Səfərov, bu öndərəkdən Əlim Naxçıvandan gələn zəngin götürməməyinə görə, burda özünü piramida qurubdur. Aa, Paşinyan, görsən özümüzünkilərdən də deyirəm. Sənə deyirəm ki, dank, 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 Azərbaycan oldu Qarabağda. Sağ ol, özünüzdən müqayət olu. Yaşa Azərbaycanın xalqı, millətim, qarşınızda boş eləm. Öpürəm millətim. Nə qədər...